uzanan relslər, qısalan məsafələr. Çəkilən dəmir yolu xətləri Qarabağ və Şərqi Zəngəzurla əlaqələri daha da sürətləndirəcək. Artıq 57,6 km uzunluğunda olan Bərdə-Ağdam dəmir yolunda işlər yekunlaşmaq üzrədir. Layihə çərçivəsində 469 süni mühəndis qurğusunun 9 stansiya və 70 yol dəyişən qurğunun inşası nəzərdə tutulur. Bugünə kimi layihələndirmə işlərinin 78% icra işlərinin isə 38% uğurla həyata keçirilib. 140,6 kilometrlik Horadiz-Zəngilan-Ağbənd dəmir yolu xətti üzrə tikinti quraşdırma işləri isə 3 mərhələdə həyata keçirilir. Layihələndirmə işləri 90%, icra işləri isə 65% həyata keçirilibdir. Layihə çərçivəsində 130 süni mühəndis qurğusunun 4 stansiya və 34 yol dəyişən qurğunun inşası nəzərdə tutulub. Süni mühəndis qurğusu dedikdə nəyi nəzərdə tuturuq? Burada sakinlər, vətəndaşlar üçün keçidlər, maşınlar üçün keçidlər, malqara üçün keçidlər, tunellər, körpülər və s. bunları özündə ehtiva eləyir. Həmçinin bu xəttin Zəngilan rayonu Həkəri çayı üzərindən keçən hissəsində Azərbaycanın ən böyük dəmir yolu körpüsü salınır. Uzunluğu 418 metr olan körpünün tikintisinin 85% artıq tamamlanıb. Bu körpü ümumilikdə Zəngəzur dəhlizi region ölkələri arasında yükdaşımaların artmasına da təkan verəcək. Dəmir yolunun çəkilmiş olması, yəni məhz Zəngəzur dəhlizinin açılması, bu bir alternativdir. Azərbaycanın ümumi olaraq illik daşımaları, hansı ki Trasek üzərindən 51-52 milyon ton daşıma nəzərdə tutulmuşdur ki, bu artıq ilərdəki illərdə, xüsusən də 2030-cu illərdə bu daşımaların səviyyəsinin yüksəlməsini nəzərə alsaq, Cənub istiqamətində xüsusən də Zəngəzur dəhlizinin və dəmir yolunun açılması ilə biz ciddi mənada nəqliyyat kommunikasiyalarının inkişaf etdirilməsi ilə yanaşı, həm də daşımalara ciddi tövbə vermiş olacaq. Ümumiyyətlə, azad olmuş ərazilərdə nəqliyyat kommunikasiyasının inkişafı Azərbaycan üçün strateji əhəmiyyət daşıyır. Bu isə bölgəyə yatırılan investisiyaların həcmini artıracaq.